Milli Məclisin keçmiş deputatı Güllər Əhmədova həbs olunub. Barəsində Cinayət Məcəlləsinin 2 maddəsi ilə cinayət işi açılıb. O, özgənin əmlakını ələ keçirtmə və ağır cinayəti gizlətmə maddələri ilə ittiham olunur. İttiham sübuta yetirilərsə, Güllər Əhmədovanı 12 ilə dək həbs cəzası gözləyir. Xalq nə deyirin sualı belədir. Güllər Əhmədovanın həbs olunmasına münasibətiniz necədir? 100% çoxdan həbs olunmalıydı. O, qatıb-qaçıran qadındır, o, yaxşı qadın deyil ki, o, bütün Azərbaycanı biabirlədi onu. Mənə gəlir ki, onu düzgün həbs eləyiblər. Hər bir insan həyatda səhv eləyə bilər. Onun yəqin səhvi hardasa olub. Onu yəni düzəltmək olardı. Həbsindən, həbs ucu çirişurdu da o qadın için. Bizim qadınlara yaraşmayan bir, nə bilmiyorum, ürəyim ağrıyır onun için. Düz dünən baxdım, onu necə televizorda verirdilər. Ağrıdı ürəyim. Canlı haq həbs evlanı, özləri onunla banditdir. Mən Güllər Əhmədova yaxşı bir qadın, savadlı bir qadın kimi tanıyorum. Həsə onu işə salıblar. O bir oyundur, salıblar onu oyuna. Bəli, onun günahı yoxdur. Neçə ildə o Milli Məclisdə oturur, indi birdən-birə nə oldu o şeylərdir, həbs elədilər. Televizordan düşmürdü o, 2 gündən bir televizordaydı. İndi birdən-birə onun məhələ gəlir ki, əsası yoxdur tutmağa. Köynə partokratlar hamısı oturur prezident aparatında. Hərəsinin 70-dən yuxarı yaşı var, hamısı istifa verməlidir. İşləyə bilmirlər. Xalqı təmin eləmirlər. Xalq onlardan narazıdır. Həbs eləyiblər. Bəli, nə həbs? Çox yaxşı, çox əla. Onun kimi çox adamı həbs eləmək lazımdır. Bir deputat kimi onun fəaliyyəti ilə mən o vaxtları görmüşəm fəaliyyətini, fəaliyyətli olubdur. Yəni, millətin bəzi problemlərini həlliyibdir, yəni, qarışıb qaynayan olubdur. Amma nə barədə həbs olunduğu mən 100% bilmirəm, amma münasibətim də pisdir. Bu hökumət yaxşıdır. Bir cədənə Güllər Əhmədova pis idi, da çıxdı, pis çıxıbdı. Amma hansı ki, Güllər Əhmədova bıraxıb onların hamısını tutmaq xeyri olar ki, cəm Güllər Əhmədova salıb yalandan. Güyəkin nəsə bir korrupsiyanın əlaqədər nəsə iş gördülər. Yalan söhbət, deyəm misin? Tutulmalı idi ki, tutublar da yəqin ki. No comment. Yoxdur münasibət. Allah qapısını açsın. Təbii ki, həbs olunmalı idi də. Yəni, Güllər Əhmədova hansı ki o pul məsələsidir, o da hə. Həbs olunmalı idi də. Yəni ki, nəsə bir od olub ki, oradan tüstü çıxıb. İndi həqiqətmi, ya şayəmi, yalanmı, nəsə bir şey. Bunlar indi yəqin araşdıralım, cəzasını almalıdır. Layiq olub, həbs olunub. Yəni, layiqli cəzasını alır inşallah. Sevinirəm. Mən elə gəlir ki, hər bir Azərbaycanlı vətəndaşı qanunlara riayət eləyərək belə hərəkətlərə əl uzatmamalı idi. Qanun da hamımız üçün eynidir. Həbs olunub, deməli, bu qanuna riayət eləməkdir. O yola getmək vadar eləyiblər onu. Güllər Əhmədova heç vaxt o işləri eləməzdi. Desəm ki, xəbərim yoxdur, inanarsınız. Baxmamışam. Məlumatım yoxdur. Rüşvətə qarışan hər bir adamın işi həbsxanada böcək yarışdırmaqdır. Ona məsləhət olub, onu da eləyiblər də. Güllər Əhmədova həbsi. Yəni, haqlı bir həbs idi. Yəni, yerində bir həbs idi. Yəni, daha tez atılması lazım olan bir addım idi. İndi atıldı. Əla. Fikrim əladır. Yəni ki, qanunla işləyiblərsə, tutublarsa, deməli, belə də lazım imiş. Güllər Əhmədova Milli Məclisin deputatı olub, ona qarşı cəmaatın hamının simpatiyası olub. İndi deyildiyinə görə bu Elşad Abdullayev ortalığa atılıb, güya ona pul verib. O da çox nagiman bir haldır. O Elşad Abdullayev əslində Azərbaycana gəlməlidir, ifadə verməlidir. Onun üzünə durmalıdır ki, doğrudan da pul ona verib. Ondan sonra biz bunu real bir fakt kimi hesab edə bilərik. Yəqin elə lazım imiş ki, tutublar. Və məncə həmin insanlar, elə tipli insanlar ümumiyyətlə hamısı həbs olunmalıdır ki, dövlətimiz daha da çəklənsin. Yəqin ki, o cinayət edilir, cinayətə də görə də cavab verməlidir. Həbs olunub o? Bəli. O, onun işi cinayət xarakterlidir, o həbsə olmalıydı. Müsbət baxıram yəni. O həbs olunmasa o bizim qanunlarının işləməsinə
Deməli şübhə edirdim. Bu senaridir. Heç şey olası deyir. Arada kimisə də götürmək istəyirlər, Gülər də bunun badrına gedib. O öz başına deyir kızım. Həbs olmalı birincidir, ikinci deyir.